Məşhur dünya ulduzu aktrisa Melanie Griffith alt paltarında foto paylaşıb. Big Us xəbər verir ki, 62 yaşlı aktrisa The Under Undergarments brendinin reklamı üçün bu addımı atıb. Onun fotoları qısa müddət ərzində bir çox insan tərəfindən bəyənilib. 1983-cü ildə Hollywoodun ən məşhur ulduzlarından olan Melanie aktyor Don Johnson ilə 2 dəfə evlənib boşanıb. Sonra isə Sweden Brower'la evlənib və boşandıqdan sonra Antonio Banderson'la ailə qurub.